Kamran Bey'in zakazıyla. Aleyküm selam. 12K oldu hocam. Belki indiden atayım Kamran. Necə məsləhətdir? Atayım indi sandığı. Hə, dağıdın ekranları. Tıklayın çoxu çoxu. Tıklayın. 50K'ya çatmaq lazımdır. Salam olsun. Aleyküm selam. Tamam at. Yaxşı. Yüzük bir dənə sandıq ataq. Yüzük bir dənə sandıq gəlsin studiyamıza. 70 nəfər üçün qoyacağım. Neçə dəqiqə olsun? Neçə dəqiqə olsun? Olsun 2 dəqiqəlik. Ya da yox 3. 3 qoyacağım. 3 dəqiqəlik qoyduq. Sonra yenə də yüzlük qoyarıq. Yavaş-yavaş qaldırarıq. 100 qoyaram. Amma uşaqlar, ekranı tıklayırıq 50K'ya çataq. Bunu bugün 100 eləməliyik en azından. Stili Sarif, selam, necəsiz? Aha. Hamı tıklasın ekranı, qaldıraq bu like'ları. Yo. Ne oldu, heç nə? Salamatçılıqdır. İdeal Xalça evi, selam, necəsiz? 250'ye çatır canlı canavarsız uşaqlar. Doğrudan canavardılar, halal olsun. Mən sizə sandıqlar ayıraram. Burada məndə var, yəni jetonlar. Problem deyil, ayıraq da sandıqları. Və 22K olduq, vəhşilər. Tıklayın, tıklayın, tıklayın. Sandıq nə üçün? Sandığın içində pul var uşaqlar. O pulu götürmək üçün sadəcə ekranları tıklayın. Takip makip lazım deyil. Ekranları tıklayın, yetərlidir. 50 minə qalxmaq lazımdır. Görürsünüz, mənim adımın altında 24 min yazılıb. Bunu 50 minə çatdıraq, sonra bir dənə də sandıq atılacaq. Hamı tıklasın. Parmaqlarım qırıldı. Sağ ol. Təşəkkürlər, minnətdaram uşaqlar. Aha, 27 min oldu. Uca rekorda gedirik. Görək bu rekordu partlada biləcəyik ya yox. 28 min oldu. Manyaksız da siz, partladırsınız buraları. Və sandığımız da artıq açılmasına bir dəqiqə qaldı. Burada yazılır, zapaz barmaqlarımı taxım, gəlirəm. Salam, aleykum, aleykum, əsalam. Və uşaqlar, yenə də Dəniz, çox sağ ol, minnətdaram. Yenə də uşaqlar, tıklayırıq, çalışırıq qalxıb çatmağa 50K'ya, 50 min K'ya. Pomadanın firması Nix. Aha. Necəsiz? Çox sağ olun. Yaxşıyam. Uşaqlar. 36, artıq 38 minik. Pis deyil. Gedirik. Xəyal. Təşəkkür. Tıklayın, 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 tıklayın. 40 vəhşilər. 50 olan kimi bir dənə sandıq. Bura qaçacaq belə. Cub, cub, cub. Bir dənə sandıq düşəcək. Sandıqdan pulu götürməkdən öncə çoxlu-çoxlu tıklayın. Çünki cəmi 70 nəfərə düşəcək o. Belə. Düşməsə indi təzədən bir dənə sandıq atacam onsuz. Qalxdıq qalxı. 50 min olsun. Uşaqlar çatırıq 50 minə. Az qaldı. 3K qaldı. Tıklayın, tıklayın, tıklayın. Eyyub, təşəkkür. Aha. Götürün. Sandıqdakı olanları götürün tez. Və götürdüyü sandıqdakıları. Kimə nə düşdü, millət? Burada xəştən bina boşuna. Saxlayın o hız görevlərinə. Getdik bir dənə də sandıq qoyuruq. Bir dənə də qoyaq. Bu dəfə 80 nəfər üçün qoyacağım. Qoyuram yenə 3 dəqiqəliyə. Və getdik. Kiməsə 2 düşdü, kiməsə boş çıxdı. Təzədən qoydum uşaqlar. Narahat olmayın. 54 minik, pis deyil. Yenə də tıklayırıq uşaqlar. Bəlkə, salam aleykum. Kamran, buradasan. TikTok menedjeri. User, çox sağ ol, minnətdaram. 60 olduq. Əla, uca 60K. Ekranları dayamadan tıklayın uşaqlar. 100K'ya çataq, bir dənə də sandıq gəlsin. Sandıq dalı için sandıqlar gəlir. Cınk, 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 cınk. Aleykum, aleykum, aleykum.
Okey. Pis deyil. Kamran, hardasan? O çıxdı söhbünün. Çox pis adamdır bu. Ha, buradayım. Siz pis edin onu. Sen. Hey Kamran. Çıxartmaq nəvəzinə az aldırdı ne sen? Neyi? Xəyal, çox sağ olun. Və uşaqlar, ekranı yenə də tıklayırıq. 100k like olan kimi bir dənə də sandıq gələcək. Deyin biləsiz. Sandıq manyakları. Aleykümən salam. Yox, dərs var Günay. Prosta mən bir dənə proje hazırlayıram. O bir müddət tutacaq üzürlü sayda, yəni dedim. Tıklayın, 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 tıklayın uşaqlar. Dı-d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 ı. Və sən teşekkür. Artıq 100k olduq. Məcid teşekkür. Bəli, dayanmadan tıklayın. Sandığın açılmasına bir dəqiqə qaldı. Salam, YouTube kanalınız var mı? Bəli, var. Elə bu addır. Aleykümə salam. Uşaqlar, ekranları məhv eləyirik. Və artıq 85.000-i 86 çox qəşəng gedirsiniz. 100k eləyək, bir dənə də sandıq gəlsin. Onun 50 milli mənlikdir. Çox sağ ol Bakuraki. Ama xahiş edirəm, klikerləri qoşmayın. Auto kliker falan olmasın. Ura sandı. Zahur. Salam müəllimə. Aleykümən salam. Rica edirəm uşaqlar. Hamı tıklasın ekranı. Önəmlidir. Və sandıqda olan pul 30 saniyədən sonra açılacaq. 80 nəfər götürə biləcək buradan. Sonra 100k olan kimi bir dənə də sandıq atılacaq. Заур, если у тебя есть на балансе 100 коинов или 200, закинь сюда, пожалуйста, в виде сандыга, в виде сундука, как я сейчас закину. Если есть, если нету, не надо. Tamam uşaqlar, mən bu dəfə qoyacağım 287 nəfər üçün. Qoyacağım 300'lük sandıq. Yox, deyil, 300 nesə alınmadı, yenə 100'e getdi. Yenə 100 oldu. Ama 100 nəfər üçün qoyuram. Yenə 3 dəqiqəlik getdik. Всё, 100k olduq. Aha, kimə jeton düşdü? Təbrik edirəm kimə düşdüsə. Kamran, bu qədər yetər artıq. 105k olduq. Yetər ya yox? Ay, sağ ol. Sandıq necə qoyulur? Sandıq hədiyyələr bölməsindən seçə bilərsən. Hədiyyələrə girginən sən mənə hədiyyə atanda orada sandıq işarəti var. Bir dənə bura sandıqlar atkinan. Uşaqlar, Pso Leyla göstərir canlının keşfetdən. Dördən bəkləyin, təşəkkür, var olun.